ikinci hissə başlayır. İlk hissənin nəticəsi Qarabağ 5, Şədəvr 1-0. Elmir. Hissə Zeynallıya ötürür. Elmar, Elmar Qasımov. Elmir alıyor. Zaur. Nahid. İsa Zeynallı. Elmar Qasımov da tut. Küncdən zərbə. Sa Zeynallı. Elmar Qasımov. Sa Zeynallı. Yenidən Elmar. Nahid. Zaur. Nurəli Əsadov topa çatır. Zaur. Sa Zeynallı. Elmir Aliyev, Elmar Qasımov. Aydın. Aydının zərbəsi Elmar. Əhməd Ömərov. İsa Zeynallı, qapçıya təpətəkdir. İsa və Seymur Sanov. İnanılmaz seyv edir və komandasının 6-cı qolu buraxmasına izin vermir. Möhtəşəm bir reaksiya idi. Çoşqın Qarçıyev, Neymət Ömərov. Neymət sürəti ilə çalışır, Neymət Ömərov. Və faul. Neymət Ömərov cəmə zərbəsini yerinə yetirəcək. Neymət. Bir dəyə qalmış. Zavur. İsa Zeynallı. Nahid. Elmar. Elmir Aliyev. Elmar Qasımov da atıb. Nahid. Nurəli. Elmar Aliyev. Zaur. Novruz Kazımxanov topu. Çıxartmışdı indi Neymət Ömərov da top. Coşqın Qarçıyev. Fol cinatı Aydın Qasımov ötürmək istədi. Bir qədər qüvvəti alındı. Rus Kazımxanov. Aydın Qasımov. Neymət Ömərov. Neymətin ötürməsi və Elmar Qasımov.
Pərvizin fərqləməsini izin vermədi. Qısa Zeynallı. Bunlar. Coşkun Qasiyev. Ödün Qasımov. Mürəl Əsalov. Sa. Mürəl Əliyev. Nahid Mehrəliyev. Zaur. Ülmər Qasımov. Nurəl Əsadov. Uşqun Qorçev. Uşqunun zərbəsi. Qapıdan bir qədər aralı keçdi. Pərviz. İskəlişan topu oğladı. Qapısında təkbətək də İskəlişan qapısında keçir və hesabı 6-0 edir. Qarabağ 6, Şedevir 1-0. Ömərov. Aydın Qasımov. Mətin zərbəsi. Bir dəqiqə qaldı. İskəlişanov. İskəlişanov qapısı ilə təkbətəkdir. Faul qərarı verilir. Sarı vərəqə. Coşkun Qorçevə. Fərzəliyev Seymur Sanov. İkincidən zərbə. Elmar Qasımov. İskər Əlişanov. Ağayev, İskər. Aydın Qasımov. Coşkun Qorçev. Nevruz Qazıxanov. Rafael Qavami topuğundan uğurladı. Rafael Qavami qapısıyla təkbətəkdir. Rafael Qavami. Nevruz topa çatdı. Qorçev. Aydın Qasımov. Pərviz. Aydın Qasımov. Pərviz Həsənov.
Kavami. Korçev ve Çobu'da oynadı ve Cermen Zerbesi Çedevir Bina komandasındadır. Uzaqdan qapını yoxladı. Yer dəyib. İskər Əlişanov. Hüseyin Rusanov. Qasımov doğru oynayır. Fərəc Fərzəliyev. İskər. İskər Əlişanov. Qanavayev. İskər Əlişanov. Qavami və Hüseyin Rusanov. Cəmil. Sağcınatı Nimet Ömerova doğru. Nadin Qasımov. Cəmil. Nimet. Novruz. Panağayev topu oradadı. Panağayev. İskər. Cəmil. Novruz. Uraqdan qapını yoxladı Elmar. Coşqun Qorçev. Açıda 15-ci dəqiqə gedir. 6-0 Qarabağ komandasının xeyrinədir. Cəmil. Çıxdan istifadə edə bilmədi. Nurəli Əsədov. Elmar Qasımov. İlmir Aliyev. Nurəli. İsa Zeynallı. İlmir Aliyev. Tək bətək. Bir dəyə qalın zərbəs. Rıza Rüstamov. Adim Dasımov. Cəmil. Rıza. Nəhət Mehrəliyev. Elmir Aliyev. Elmar. Zeynallı. Kalor zərbəsi Seymur. Seymur.
Sadov. Doğru zərbə geridəyə qalmış. Zarsamov. Sömür Usanov. Qasmov topu ələ keçirir. Qısa Zeynallı. Evet, danışma, danışma İsa, dur, dur, dur. Danışma İsa. İsa, İsa, İsa. Danışma. Qayt, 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 danışma, danışma. Coşkun Qorçev. Cəmil. Elmar Qasımov top meydana daxil edir. Nahid Mehrəliyev, Elmar. Nurəli. Elmir Alayev. Nurəli Əsədov. Tırması geri qalınır. Coşkun Qorçev. Nahid Mehrəliyev. Tümən qarşısını kesir. Nurəli nə Allah ötürməsi İsa Zeynallı. Nahid Mehrəliyev. İsa Zeynallı. Akadoru zərbəsi. Müdafiəçilərdən qayıdır. Elmir Əliyev. Uzaqdan qapıya zərbəsi. Sömür Sanov inamlıdır. Rıza Rüsamov. Topu ələ keçirə bilmədi. Allah sırrı Zahur. Nurəli. Zahur. Geriyə Elmar Qasımova doğru. Aydın Qasımov. Şükrün Qorçev. Fyodor Uzar ve Elmar Qasımov. Rıza Rüsamov da top. Rıza Rüsamovun zərbəsi. Qeyirdəyə qalındı. Qısa Zeynallı. Nəmət Ömərov. Elmar Qasımov. Aydının zərbəsi yenə qeyirdəyir. Hesab hələ ki, Qarabağ 6, Şədəvir Binə 0. İskər Əlişanov. Hüseyin Axınov. Emin. Fərəz Fərzəliyev.
Falqova mı? Zərb Əliyevin ötürmə, Fərz Əliyevin ötürməsinə çatmadı. Rıza Rüstəmov. Hüseyin Axundov topu oradadır, Əsgər Əlişanov. Aydın Qasımov onu başsız kəsir. Əsgər Əlişanov autu qazanır. Emin. Fərəz. Əsgərə doğru ötürməsi Seyim Rüstəmov. Var yaxsa verdi. Coşkun Qorçiyev. Mehmet Umarov ötürməsi və Fərəz. Falqova mı indi sürət yığır? Zostan ötürmənin qarşısını kəsdi Coşkun. Mehmet Umarov sığıldı Hüseyindən, lakin topa çata bilmədi. Hüseyin. Fərəz Fərzəliyev. Falqavami. Yenidən Fərəz. Falqavami. Hüseyin. Əsgər Əlişanov. Çıla tək bə tək və önce qapı dirəyi, sonra isə İlmar Qasımov komandasını qoldan xilas edir. Əsgərin zərbəsi. Əsgərin zərbəsi qapıya çatmadı. Biraz daha. Bas, Emin Amal. Fərəz. Ötürməsi hala alınır Qavamiya və Seymur Sanov. Əsgər Əlişanov. Hüseyin. Fərəz. Rıza Rüstəmov topu uğurladı. Rıza Rüstəmov. Coşkun Qorçiyev. Fərəz. Hələ oynadı o epizodda. Hüseyin də top. Hüseyin Axundov. İlmar. Emin. Hələ çıxdılar o pressingdən. Əsgər Əlişanov. Fərəz Fərzəliyevin ötürməsi və Rafail Qavami. Hesabı 7-0 edir. Və maç başa çatdı. Qarabağ 7, Şədəvər 1-0. Qarabağ komandası 4-1 final mərhələsində yüksəlir.